hər zaman yeni və mükəmməl layihələri ilə qarşımıza çıxan gözəl müğənnimiz. Bugün də çox maraqlı bir təqdimat olacaq bizim studiyamızın. Nə təqdimatıdır? İllərin eşitdiyimiz və sevdiyimiz bir mahnı var idi. Amma bugün onu biz tam başqa bir görüntüdə, yeri gəlir ki, gözəl bir klip çəkilib, yəni həm görüntüsü, həm musiqisi tam fərqli ifa olunub və son zamanlar maşallah tez bu yaxınlarda çıxıb, amma çox böyük səs-küyə səbəb olub və bu necə ərsəyə gəlir, ümumiyyətlə bu gözəl müğənnimizin həyat və yaradıcılığı haqqında danışacaq, uğurlar haqqında danışacaq. Beləliklə, sevimli müğənnimiz, Respublikamızın əməkdar artisti Sevda Ələkbərzadə. Buyurun, Sevda xanım. Çox sağ olun. İnanın ki, heç bitməyini istəmirdim. O qədər gözəl alınıb və doğrudan da təbrik edirəm. Bu gözəl gillər sizindir, Sevda xanım. Çox sağ olun, çox təşəkkür edirəm. Siz hər şeyin ən gözəlinə layiqsiniz, Sevda xanım. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox sağ olun, minnətdaram sizlərə. Çox sağ olun, bütün bizim tamaşaçıları da salamlayıram.
İnşallah ki, verilişimiz maraqlı keçər onlar üçün. İnşallah. Necəsiniz Sevdə xanım? Yaxşıyam, çox sağ olun. Məncə bu mahnıdan sonra, bu klifdən sonra hava çox gözəldir son vaxtlar. Yəni, hər kəsin dillər əzəri olub, yəni hər kəs vaxta danışır. Valla, çox sevildi bu mahnı. Əslində, təbii ki, əsər çox möhtəşəm bir əsərdir, Elza xanımın əsəridir və bir çox müğənnilər bu mahnını ifa eləyib. Amma mən ən çox bu mahnını Elmira xanımın ifasında sevmişəm və ilk də ondan eşitmişəm. Bizim gözəl sənətkarımız, Allah ona can sağlığı versin, uzun ömür versin. Və mənim üçün yeni idi Elza İbrahimovan musiqisini ifa eləmək, çünki ilk dəfə idi ki, müraciət eləyirdim. Amma gözlənilməz dərəcədə, yəni uğurlu oldu və insanlar çox sevdi bu mahnını, yəni doğrudan da çox böyük ajataş var. Demək, mən belə gəl ki, Elza xanım mahnıları tez-tez müraciət eləməli Sevdə xanım. Mən ümumiyyətcə, mən bu mahnını həmişə sevmişəm, bu əsəri çox sevmişəm. Amma özüm belə musiqilərə müraciət eləyəndə həmişə çalışırdım ya xalq mahnıları, ya da belə görkəmli bəstəkarlanan mahnıları ifa eləyəndə çalışırdım çoxdan ifa olunmayan mahnıları ifa eləyim, bəlkə yaddan çıxan ki, yeni nəfəs verim. Amma dostum var, çox sevdiyim bir dostum, Elruz Fatiyev. Mənə dedi ki, bəlkə bu mahnıya müraciət eləsin. Mən dedim ki, bunu çox insan oxuyur, baxır. Yəni, mən də oxusun, dedi, sən onsuz da ifa eləsən, o tam başqa bir rəng alacaq, yeni bir nəfəs alacaq. Və doğrudan da belə alındı. Ki, doğrudan da bu mahnı yeni bir nəfəs aldı, yenidən həyata gəldi, yeni bir həyatını yaşayır. Yəni, çox maraqlı alındı. Və mən çox sevinirəm ki, doğrudan da belə gözəl bir əsəri ifa eləmişəm. Əslində, doğrudan da çox gözəl bir əsəri dahi bəstəkarımız Elza İbrahimovanın repertuarından, yəni yazdığı mahnılardan biridir. Və doğrudan Elmir xanımdan sonra çox müğənnilərimiz ifa eləyib, amma hər kəs özünə məxsus ifa eləyib. Amma baxın, neçə illər keçəndən sonra sizin ifanızda, bax, mən Instagram səhifəsində baxıram, Facebookda baxıram, hamı paylaşır, hamı yazır ki, mükəmməl ifa, mükəmməl təqdim olunub, həm klip, yəni çox bəyənildi. Əlbəttə ki, Elza xanım ruhu da çox sevinir buna görə və doğrudan da elə mahnılar var ki, bunlara zaman keçdikcə müraciət eləmək lazımdır və bu mahnı o mahnılardan biridir. Ümumiyyətcə, musiqiləri ifa eləmək lazımdır. Musiqi, mahnı necə yaşayacaq əgər sən onu, gələn nəsil onu ifa eləməsə, ya digər nə, o yaddan çıxa bilər axı. Yəni, hər zaman belə bir mahnılara müraciət olmalıdır bizim, yəni, cavan nəsil ifa eləməlidir ki, biz sarı gəlini illərlə, əsrdən əsrə kimsə ifa eləməsə, o gəlib bizim əsrə çatmazdı, bizim vaxta çatmazdı, düzdür. Demək ki, hər zaman ifa eləməlidir. Mən ifa elədim, məndən sonra kimsə ifa eləməlidir və s. Və bugün çox bir xoş hadisə oldu mənim, çünki Elza xanımın qardaşı gəldi bugün, Çingiz mənim studiya və o qədər xoş sözlər söylədi ki mənə. Elza xanımın ailəsindən belə sözləri eşitmək, bu tam başqa bir qiymətdir mənim üçün və çox dəyərli idi mənim üçün. Və Çingiz müəllim bugün Elza xanımın diskini mənə hədiyə elədi. Bu da çox dəyərli bir hədiyə idi mənim üçün. Çox sağ olsun və Elza xanımın ailəsini də mən buradan salamlayıram və onlara təşəkkürümü bildirmək istəyirəm, var olsunlar. Çox sağ olsunlar, onlar da çox bəyəndi mən bildiyimə görə və çox böyük dəstək edilər, sağ olsunlar. Yeri gəlmişkən tamaşaçılarımıza da qeyd edəyim ki, Çingiz müəllim o qədər həyəcanlı idi ki, bildi ki, Sevdə xanım gələcək. Hətta Sevdə xanım burada ifa eləyəndə qapıda daim qulaq asırdı və mən onu görürüm ki, o necə qəhərlənib. Çünki Elza xanımın bütün əsərlərini yaşatmağa çalışır, yəni çox bu haqqında rahatdır. Amma siz, yəni buna icazə almaq lazım idi mi, Sevdə xanım bu məqamını toxunmaq istəyərdir? Təbii ki, Elza xanım həyatda olsaydı, təbii ki, mütləq ki, biz ona müraciət eləcəkdik. Amma belə biz, yəni, yox. Amma Elmira xanımdan mən danışdım. Çünki onun repertuarındandır. Və Elmira xanım çox gözəl sözlər dedi ki, dinlədim mi? Bunu dinləyib, bəli. Bunu bəstəkar yazıb, bu təkcə mənim üçün yazılmır ki, bunu hamı ifa eləməlidir. Yəni, o qədər dərin bir insandır. Yəni, təbii ki, o bunu anlayır və bunu böyük sevgi ilə söylür ki, bunu ifa eləmək lazımdır. Lazımdır. Təbii ki. Bəs ilk kimə dinlətdi Sevdə xanım? İlk Elruz dostum, kim ki mənə təklif eləmişdi ki, bunu ifa eləyim, o dinlədi. Bax, beləm, sonra da evdəkilər dinlədi.
dostlarım dinlədi. Belə də hər zaman olduğu kimi. Bəli, hər zaman olduğu kimi Sevda xanım ifa elədiyi mahnılar hitə çevrilir, sevilir, fərqlənir. Bu mahnı da doğrudan da yeni həyatını tapdı. Mənim üçün çox xoşdur. Mənim üçün çox xoşdur. Çünki doğrudan bu mahnını demək olar ki, 90% yəqin ki, müğənnilərin ifa eləyib. Bu mənim üçün çox xoşdur ki, mənim ifamda yeni nəfəs, yeni həyatını buldum. Mənim üçün çox xoşdur doğrudan da. Sevda xanım, bax sizdən soruşmaq istəyirəm. Sizcə bax bu mahnının bu qədər uğurlu alınması nəyə əlaqədar sizin ifanızda? Bilirsiniz, mən ümumiyyətcə hansısa bir belə mahnıları ifa eləyəndə çalışıram özüm kimi ifa eləyim. Mən yeni bir rəng qatıram. Yəni özüməm də mənəm, bu mənəm. Yəni başqa nə deyim vallahi. Və çalışıram ki, yəni eyni mahnını eyni kimi aranjman eləyib, eyni kimi ifa eləsən, o elə var da, neynirsən onu eləyib. Yəni ola bilər ki, yeni bir rəng qatılır ona görə. Bilmirəm. Sevda xanım, əlbəttə ki, mahnından danışdıq, amma bu gözdə klipdən də danışmalıyıq, elə deyilmi? Bu klipdə əziyyət çəkən, bu klipi çəkən dəyərli rejissorumuz var, Fərhad Əli. O da gəlib. İstəyirəm ki, onu studiyaya dəvət edim. Buyursun Fərhad Əli bəy. Buyurun, xoş gəlmişsiniz Fərhad bəy. Fərhad Əli deyim onda. Sabahınız xeyir olsun. Buyurun, əyləşin, xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Yeri gəlmiş ki, bu gözəl klipə görün, mən sizi təbrik eləmək istəyirəm. Çox sağ olun. Necə alındı iş birliyiniz? Buyurun. İş birliyimiz, əslində mən Sevda xanımla çoxdan işləmək istəyirdim. Sadəcə bizim yenə ortaq dostumuz Elruz bəy bizə kömək oldu. Elə bu mahnı ilk eşidəndə fikirləşdi Elruz müəllim də Zümənə dedi ki, biz buna klipi sən çəkməlisən. Mən də çox sevindim. Və çox şadam ki, Sevda xanımla bu işi gördük. Mən elə gəlir, bəyənilir. İnşallah daha çox işlər görərik. Siz gözləyirsiniz ki, bax, belə bir nəticə olacaq. Yəni, bu qədər səs-küy olacaq, belə seviləcək həm klip, həm mahnı. Mahnı sözsüz ki, sevilir, yəni seviləcək də. Video baxımından isə bir balaca tələsik iş olduğuna görə bir az qorxurdum. Amma mən elə gəlir, o da bəyənildi. Neçə müddət ərsəyə gəlib klip? Bir günə. Yəni, çəkiliş müddəti bir günə. İndi ideya kimin idi? Sevda xan müdaxilə eləyirdi, yoxsa bu sizin sırf? İdeya ümumi razılaşma oldu. Yəni ki, sırf mənim ideyam deyil, yəni ümumi razılaşıldı, çəkildi. Yox, mən bilən Fərhadın ideyasıydı. Çünki əslində mənə birinci Elruz dedi ki, biz balerina çəkmək istəyirik. Mən də fikirləşdim ki, balerina nə adiyyatı var axı mənim bu mahnıma, necə olacaq? Mən deyim ki, yox, mən istəmirəm, mən bunu film kimi görürəm, nə bilim, məhəbbət, eşq filan. Biz müqayisə elədik ondan. Sonra o mənə bir dənə link göstərdi. Sən demə modern dansı o nəzərdə tuturdu da. Modern balet. Modern balet başlı, hə, modern balet. Və onu gördüm, bayıldım, dedim, hə, belədirsə, hə, belə çox qəşəngdir, hə, istəyirəm. Yəni, biraz başqa cür gördüm. Və doğrudan da əslində biz Fərhad elə ideyası necə vardı, elə də çəkdik və məncə çox uğurlandım. Və Fərhadla da bəyək qeydədi, bizim birinci işimizdir. Mən çox sevdim. Fərhad çox istedadlı rejissordur, həm də çox istedadlı fotoqrafdır. Və mənim təqdimatım Fərhadın sərgisi ilə birgə keçdi. Sərginin açılışı. Yəni, sərginin açılışı idi, Fərhadın sərgisinin açılışı. Və o açılışda mənim klipimin, yəni bizim klipimizin təqdimatı idi. İki nə deyilər ona, miropriyati. İkisi birində. İki banket biliyor. Həm ziyaret, həm ticaret oldu. Və oradan mən ilk dəfə idi ki, Fərhadın rəsimlərini gördüm. Mən çox bəyəndim. Çox bəyəndim. Əslində, belə baxırıq, sonra istedadlı insanlar həmişə çox sadə olurlar da. Mən çox sevirəm belə insanları. O insan ki, çox danışır, ay Allah, 100% bil ki, orada heç nə yoxdur da, boşdur, başa düşürsünüz. Və doğrudan da Fərhadın o rəsimlərini görəndə mən tamamilə anladım ki, doğrudan insan nə dərəcədə istedadlıdır və mənim üçün çox xoşudur birgə işləmək və inanıram ki, Fərhadın bundan sonra da çox mühtəşəm gözəl işləri olacaq. İnşallah. Fərhad bəy, bir sual da vermək istəyirəm. Sevda xanım kaprizlidir mi? Çəkiliş miydi açansında? İcazə verin, açıq deyim. Mən həmişə işi görməmişdən qabaq, yəni əgər birinci dəfə iş görəcəmsə, həmişə soruşuram kaprizlidir mi, kaprizli deyil mi? Açıqı mənə dedilər kaprizlidir.
Amma çəkiliş müddətində mən bir qram da olsun kapriz görmədim. Özü hazırlamışdınız, yəni ilk kaprizlər başlayacaq, hə? Hə, özümü çox hazırlamışdım, amma çox zövq aldım. Zövq aldım. Mən kaprizli deyiləm, bilirsiniz nə vaxt. Mən esədə virəyüz. Etibar edirsiniz. Etibar edirəmsə, orada bütün komanda, yəni, mən hamıya etibar edirdim. Yəni, orada kapriz eləmək, yəni, boş yerinə əgər sən özü göstərib kapriz edirsiniz, o başqa məsələdir. Amma sən işini bilən insanlarlasın, sən əgər onlara etibar edirsən, durub kaprizin heç eləmək, yəni heç də yeri yoxdur mən belə düşünürəm. Onda bu məqamda mən istəyərdim ki, bizim çəkiliş qrupumuzda o təqdimatı çəkib, bir o təqdimata da bir baxaq. Fərhad bəy, Sevdə xanım, buyurun. Bir dünyam qovuşar, dünyam qovuşar, sevinç dolu yüzdür.